Vai lá, Salxan ey narın silkin narını A belə dost sən bağla ey belə mehman eyləsən Almasın dər ey gülün ilə ey narını Əziz dostumuz, qardaşımız sənəti ilə, dostluğu ilə hər birimizin qəlbində yüksək yer tapan Aşıq Əfqanın az günüdür. Qardaş, səni təbrik edirik. Təbrik edirik. İyi yaşayın, yürüyüş olun. Aşıq şöhrət, balabansı ibadət, Şah Mirzə qardaşımız, balabansı Şah Mirzə, Aşıq Xəlil. Burada bütün dostlar, mən Aşıq Elbrus, Aşıq deyə... Aşıq Elbrus, gözəl sənətkar. Burada qardaşımızın ad günün təbrik edirik. Təbrik edirik. 100 yaşasın. Böyük üstad Aşıq Ələsgərin şeiri ilə Könül sən ki girdin eşqin bəhrinə Narın çalxan, narın silkin, narın üz Dost səni bağına mehman eyləsə almasın dər Gülünü ilə, narın üstə, qadri bəndi sənə Köyət olsun, Hüsqət ver sözüm deyil, qaymağın Mən canlar qədər olsun Ey belə tişdirmisən, ey belə qəsir, ey van odasən O nə kərin, ey o sevdiyin odasən A belə qiyə baxdın, ey belə məni saldın odasən İnsaf eylə gəl könlümün, ey narını Məni saldın o da sən Var o Saxeylən ey belə gəl Könlümün ey narını Var o lan Elbrus Üsxat ver Sözüm deyim qaymağa Yüyar qəssal Pişər qəttin qaymağa Ləzzət verir bal qatanda qaymağı, onlardan da şirin olar. Eşk olsun. Var ol.
dərdimin eyləm sən eylarını. Gətirmə rəngi məsarə. Dur gedək. Bu sınıf könlümü sar dur gedək. Sarlayaq sonra. Ələsgərəm bizə sar dur gedək olsun gəl. Bir dərdi meyləmsən. Allah sizə var.